kanala abunə olmağı və bildirişləri açmağı unutma. Tak, tak, xoşuma gəlir. Hələ ki, fanar falan yoxdur indi məndə burada. Fanar falan yoxdur. Tak. Işıqlar elə səs çıxarmır. Niyə yalan deyim? Aha, belə hiss edirəm ki, nəsə pox-poxa qarışacaq burada. Nəsə pox-poxa. Tak, tak, mən söndürmədim. Davay, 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 telefon götür. Aha. Amma kona telefon götürməkdir. Aha, bizə zəng elədilər ki, asmır. Qulaq astırsınlar, asmır. Yaxşı. Köblə. Oy bilə. Niyə gülməyim gəlir bundan? Aha, indi qarğa. Siz yadınızdadırsa, əvvəlki kanalda bunu mən çəkmişdim, burasını. Burasını yox, oyunun əvvəlində. Oyunun əvvəlində çox dəyişiblər, çox şey dəyişiblər. Orada Məlih Məmməd... Yox, orada bir dənə qəribə ruh var idi, ruh bizi... dəqib eləyirdi. Qaçanmadıq ondan. Tak, qəribə səslər var. Çox... Bəl-bəl-bəl-bəl-ya! Sən qəz... Çox yuxarıdı səs. Aha, aşağı saldıq. Qarqalar, qarqalar. Dağılış nə bilə? Hər şey yaxşı olacaq, hər şey yaxşı olacaq. Heç kim bizi təcavüz eləməyəcək bu gecə küçələrində. Sən nə sənə? Yaxşı, elə bu, vəsə. Bəy, hamısı yuxuymuş. Aa, amma qısasında nə olub sənin? Deməli, salam dostlar. Bizim milli oyun olan, milli, yəni bizim həm yerlilərimizin hazırladığı The Last Dead End oyunu oynuyoruq. Az Dimension komandası tərəfindən hazırlanıb bu oyun. Bu oyun çoxdan hazırlanıb. Mənim isə indi yadıma düşür bunu oynamaq. Sağ olsunlar mənə təqdim eləmişdilər bu oyunu video çəkməyim üçün. Amma həmin an, həmin vaxt mənim kompüterim çox leş idi, çox zəyv idi, ona görə yaxşı oynaya bilmədim, keçə bilmədim. Ümumiyyətlə, 10 dəqiqə 15 dəqiqə bir video olmuşdu, ondan sonra oynamadım. Ondan sonra kompüterim söhdü, çünki oyuna görə yox, prosta bəxt. Hə, və indi yadıma düşdü ki, bu oyun məndə var, yüklədim, dedim, bəlkə oynayaq, keçək sizlə, nə deyirsiniz, nə fikir rəşirsiniz, maraqlı oyundur. Azərbaycan dilinə qoydum, nağdı, sırazı. Hə. Ümumiyyətlə, yəqin ki, bilirsiniz də oyun nə haqqındadır, nə nədir oyunda falan, peşməkan, bilməyənlər üçün deyim. Bəyə baxıram, nə deyim ki, onsuz özüm də bilmirəm nə haqqındadır oyunda. Bu, abişəm, bu bizim baş qəhrəman idi, saçının yarısı yoxdur. Qaqaşın vidinə fasonuna baxsan, 40-50 yaşı var. İçəri şəhər idarəsi. 19 dekabr. Tak. Hoppa, oyunda çoxlu şey yeniləyiblər. Bax, oyunu o vaxtda oynayanda biz, bu işarəni görürsünüz, yazıbıya 14 metr. O işarə yox idi. Oyunda, bu bildirişlər də deyəsən yox idi. Yadımdan çıxıb, əslində, köhnə videodan öncə yadımdan çıxıb. Hə, burdan keçə bilərik, yox. Və burası çox həqiqətdən kənardır. Bu belə yazılsa belə, Azərbaycanda biz bunun üstündə vurub keçib, yenə də gedərdik. Amma nəyəsə. Tak. Bəli, görürsünüz, düz əlimizin altındadır, amma gedib çata bilmirik. Maraqlıdır. Tak, deməli, harasa getməliyik və konferans zalını tapmalıyıq. Hə, nə deyirdim, nə deyirdim, nə deyirdim? Hə, oyun haqqında başqa iş nə bilmirəm.
Sizlə indi oynayırıq oyunu. Oyun haqqında beləmək olmur, burada tullanmaq olmur. Tullanmaq yoxdur bu oyunda. Hə, vəbşəm. Nədir bu? Security. Ha belə gəldiyimiz yerə qayıtdıq, nə isə. Telefon zəng gəlir hardasa. Ha, qapını açmaq üçün E düyməsini vururuq. Qapı bağlıdır. Pay səni. Təsbih deyil, ay o tapansadı nədir? Fanardı nədir? Fanar oxşur ha. Fənər. Yəni işıq. Hələ pis deyil, hələ pis deyil. Qiymətlərimi çox yuxarı qoymayacağam. Yəni, niyə burada ray tracing yoxdur, nə bilim, filan ray tracingdir, nədir, nə o. Yəni, super qrafika niyə yoxdur, gerçəklik niyə yoxdur. Belə şeylər eləməyəcəm. Bizim milli oyunda düzdür. Amma milli oyunda deyəndə yəni bizim ixtisaslaşmamız yoxdur. Bizim ölkədə belə şey yoxdur ümumiyyətlə. Demək olar ki, Qaqaşdan ilk əl atıb. Daha doğrusu Qaqaşlar yox komanda. Yəni bilmirəm, bəlkə qarışıq da ola bilər. Such a surprise! Bu boyda müəssisədə bir dənə qız var da, yəni tək. Aha. Yox, yox, sözümü geri alıram. Bu oyunda çox şey ilişəcəm. Əvvəl ilişmirdim, indi ilişəcəm. Qaqaş. Gedək kitabxananın böyük göstərim zaldadır. Vopşum. Qızın yeməyindən yoxdur. İndi fikir versən gözəldir. Bayaq keçmisən də 2 dəfə. Vopşum, biraz gerçəkli deyil əslində diyaloglar. Yəni bizdəkilər olsa, bahar idi, nə idi onun adı? Nigar idi, nə idi? Yadımdan çıxdı şey. gələrdilər, yaxınlaşarlar bir giş. Aha. Nə axtarsan, tap görüm. Az hara baxsan. Bilmirəm, mən də keyfiyyət normalda yaxşıya qoymuşam. Niyə məndə belə göstərir bu vitfasını? Fərhad vapşen arkaman oxşuyur. Avesta dilində kitab götürdü, aha. At, davay. Açan kimi poxpoxa qarışırıq elə. Ona kitab verəkləməkdə, amıq. Boşdur kitab. Mən dediyim dedi o da. Aha. Miqatdadır nəsə. Bu kitab boşdur, amma ki rumkadan sonra kitabda yazılar peyda olunur. Aha. Nearby, at excavation of Baku Khan's palace. Aha. May I borrow it? Yes, of course. What are you so frightened of? Amma orada qorxutmalı nə var idi ki, yalandan qorxutdu? Aha. Kitabı hara qoydun? Kitabı harana soxdun? If you are going to the ruins, Biraz da yaxın you durun, öpüşün, bak bir şey olacak. Şey romantik. Dedim de fenerdi o. Ama galyan okşuyor, elektron galyanı. Are you wearing glasses already? No, these are not usual glasses. They're experimental. They have functions which help me with my work. I have come here to write the scenario for the movie about our old city. Aha, indi biliriz də nə gəlmiş, nə. Sən niyə elə danışırsan? Ağzın ki, elə bil həkimə gedibsən, ağzın keyib. Diş həkiminə də təbii ki, yəni. Binanı tərk edin, təcili tərk edin, qaça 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 qaç. Smart istifadə etmək üçün, smarty nədir? Smarty bizim eynəklərin adıdır, smarty. 92% zərətkamız var, almasel. Almasel nə idi, hə? Almasel. Yaxşı. Yox bir... Badımcan sel nədir? Məşhur Dədə Qorqud formada halında. Qədim türk dilində yazılmış yazılar var 5 manatlığın üstündə də. Mən hətta tupoy adamam görməmişim deyənə kimi. Və
not changed almost. Although she became even prettier. Ay səni də cəl, ay səni də cəl gördünüz. Nigar haqqında danışdı. Hop bana bilmirsən hələ də. Xarabalıq, xarabalıqlara çatın. Yaxşı. Ba bu bizim əsl bizim polislər kimi əli sıfatı boyda. Qarın da özündən qabağa gəlin. Nəysə. Gedək. Qasid. Taksi xidməti. Bilmirəm nə dərəcə gərçəklidir bu küçələr falan. Yəni nə qədəm keçmişəmsə, yəni belə yadımda qalmır da. Kiraya çadır, dəfn maşını, heç onları hər yerdə görürük. Malati. Bax, əvvəlki oyunda, yəni əvvəl bilmirəm, biraz necə deyim, oyun biraz kal idi mi deyim, çiğ idi oyun, pişiklər var, piş. Sığalama olmaz. Hə, əvvəl oyun biraz çiğ idi, oyunda bəzi funksiyalar çatışmırdı. Amma indi gördüyüm kimi, məsəl üçün, ən başdası o işarə. O işarə olmasaydı, indi çoxdan azmışdım küçələrdə ki, keçən dəfə oyunu oynayanda yadımdadır. Düz bir saat bu küçələrdə fırlanmışam bəlkə də, yəni azı o qədər vaxt. Ki, nəsə tapım. Nədir, nədir, axırda yolmazdım. Tak. Tele güllə falan, haha. Davay, düşdük şeylərəm. Oh, hoppana bilirmiş, hə, subhanallah. Da, girdik bura nədir bura? İndi bura nədir? Bizə deyən var bura nə var da? Gözdə görüm, ensiklopediya baxaq görək nə vardı bura. Bakı Xanlar Sarayı, İçəri Şək. Ey ha, ha, ha. Oh. Avesta. Baxın, Avestanın üstündə saxlayıram, burada siz oxuyun özünüz. Personajlar Fərhad. Oyunun baş qəhrəmanıdır. Və şimdi biz Fərhad. O alim tarix və qədim dillər üzrə mütəxəssisdir. 28 yaşında alimdir, halaldır. Bakıdan adan olub, uşağın orta məktəblə bağlı hadisədən sonra atası ilə birlikdə Bakının Azərbaycan regionlarının birinə köçüb, hansı regiona köçüb? Məktəbi qızıl medalı. Oo, məktəbi qızıl medalla bitirib. Oba mən, oba mən. Oba Fərhad. Mən də medal qızıl medal. Tu. Mən də məktəb qızıl medalla bitirmişəm də bu arada. Sizə bir sir verim məktəb oxuyanlar üçün. O qızıl medalın heç bir poxa yaradığı yoxdur, yəni. Ağlasan bəzək üçün belə evə tullayırsan şkafı və salam yadından çıxır. Hə. Tələbə mübadiləsi proqramı çərçivəsində ABŞ-ın Kaliforniya ştatına yola düşmüşdü. Bəs sonra nə gəlirsən, qayıdırsan. Aha. Burada Berkeley Universitetinin tədbiq dilçisi fəaliyyətindən məzun olduqdan sonra arxeoloji ekspedisiyanın tərkibində dünyanın bütün güşələrini gəzmiş. Yaxın şərqdəki dünyanın hər yeri gəzib. Bu bahar kimdir? Oba bahar. Bahar belə pozada daha qəşəkdir. Fərhadın yaşıdır. İçəri şəhərdə yaşayıb onunla eyni sinifdə oxuyub. Evə ötürürdü hər gün yetmələr bir-birinə aşıq. Aa, yeni yetmələr bir-birinə aşıq imiş. Aha, can, burada romantik hekayə var imiş. Oxumuram bunu, yaxşı, maraqsız olacaq. Bizdə əsas bildiyimizə görə bu oyunda çoxlu horror elementləri var. Yəni, qorxu, yəni biz burada qorxacıyıq. Biz burada tir-tir əsəcəyik. Bu arada AliExpress-də indirim günüdür bugün. Hə, indi nədir? Butadır, buta. O, yekə daş buta deyilə. O, nə baxmaqda mı? Öz götünü güzgülə çəkmək istəyir falan elə bil. Aha, oturdu kənarda. İndi onun içinə düşsən nə olacaq, amıq? Salam, seçilmiş. Biz seçilmişik. Mən Ahuramazda Zərdüştlük tanrısı səni salamlayıram. Aleyki salam. Vaxt çatıb və sən nəslində və qövmündə bəslənən nəsibi yerinə yetirməlisən. Pay atanla, yaxşı, davam edək. Ay, so, what the hell? Unbelievable. Unbelievable. Avestan orijinalı. Ya, elə oxudum. İndi göz soyadın Novruz olanda seçilmiş olsan, Zərdüşt olsan sən də. Ha? Hazır ol, qardaş. Qarşıda səni
Sumqayıt taksiləri gözləyir. Nəysə, şər törəmələri ilə dolu zülmət dünyası gözləyir. Və bütün bu əcinnələr xeyir dünyası ilə müharibə çıxacaq. Aha. Ay, sal, mənə nə istəyirsə soyuğu var. Aha, iki dənə qarğa gəldi. İki dənə qarğa buranın yolunlardan tapdı. İndi düşdü də... Quyunun içində düşdü də, bap. İçəri şəhər xiyabanları vaxt bilinmir. Nə təb bilinmir, hə? 19 dekabr idi də bayaq. No signal, signal yoxdur. Alma sel tutmur burada. Digər meyvələr tuturmu ki də bizdə alma sel də tutsun? Tak, любой oyunda olduğu kimi F düyməsi ilə biz işığı yandırırıq. Bu nədir? Benzindir bu. E düyməsini vurdum. Axta... Aftafa. Yuğulma üçün müsəlmanlarda istifadə olan qublu və uzun könü şəkilli ləli bardaq. Aftafanın təsviri. Temadır. Nəysə, dayan, hara getməliyik? Vabşi. Çıxış yolu tap. Səsi biraz aşağı elədim, çox güclü. Bu bir növ Dolby səs effektlərinə oxşadı bu dəqiq elədikləri burada. Və mən qorxu filmləri xoşlayıram, amma oyun oynamağı xoşlamıram qorxulu oyunları. Tak, buradan blə gözlə. Smartini açmaq və bağlamaq üçün düyməni basın. Geri qalan bataya göstərsə oyunun sonuna qalmış vaxtı göstərir. Geri qalmış göstərir. Oyunun sonuna qalmış vaxtı göstərir. Çoblə. Yəni 77%-dən sonra oyun bitir. Başa düşmədim. Amma bu... Bahar! Bahar! Ağız, hara qaçsan Bahar? Tak, tak, tələsdim deyəsən qorxulu effekti qasırtdım. Bahar hara qaçdı? Bahar! Ay, Bahar! Tak, mən nəsə risk tulladı ortaya, nəyisə. Bahar! Bahar görürüm orada. Daha doğrusu Baharın münasib yerini görürüm. Mən, o da bəsdir mənə. Bahar! Bax, indi çıxacaq ki, nəsə belə uras. Baharın pozası çox xoşuma gəlir. Baxan yoxdur ki, eşkim. Bahar, sən elə dur, gəlirəm sənin yanına. Hoy, belə! Bahar kosmetikasını vurmuyor. Əslində elə də çox qorxulu deyil, daha çox qorxu gözləyirdim. Nəysə. Davam eləyək. Saatımızı keçirək. Saat nədir, açıqımızı keçirək. Dayan, Fərhad niyə bu situasiyanı şərh eləmədi? Hoppa! 31 aləmi. Sol əllərdə elə, sağ əllərdə elə dedim də, 31 aləmi. Aha, nə oldu? Nə oldu, hə? İndi gör bu iki dənə şeyin arasından keçən, hə, keçdi, hə. Az qalıb, 5 metr. Aha. Onu gör. Hoho! Boyunda silah da var. Qəşək. Səyə, bilət, indi gəlsin Bahar, nə bilim, kim gəlir gəlsin. Oyunda silah gizlədilib, onu axtarmağı unutma. Oyunda silah gizlədilib, axtarmağı unutma. Aha, yaxşı, oyunlarda bir də silahlar axtarmalıyıq. Bu nədə əlimizdəki indi? Sağ düymə ilə döyür, sol düymə ilə də döyür. Yaxşı. Yaxşı. Tak, indi... Ax, lampan qırmaq olmur, nəysə, lampanı. Ağır zərər üçün soyuq silahın alternativ hücumundan istifadə edin, yəni sağ düyməni deyir. Tak, indi belə başa çıxıram ki, biz kimləsə dalaşırıq, ha? Elə?
Амак! О, бесхой, бля! Бахарама, сэна. Амак. Так, яхш, посчитаем. Амак, бля. Так. Buradan sonra hara gedirik? Tak. Davay, aç, oxu. Seçilmiş, sənin sınaqların başladı. Sınaq imtihanı. TGDK. Kövrəldim lap. Zülmət dünyanın şər qüvvələri artıq xeyr ilə müharibə yoluna çıxıblar. Mənə əməl et və təyinatını öyrənəcəksən. Təyinatın aslanların gecə-gündüz öküzü qoruduqları yerdə olacaq. Çoblə! Nə? Aslanlar öküzü nə vaxtdan qoruyur? Sınıqlar bir vaxt. Heç olmasaq sağ qalsam yaxşıdır. Təbii ki, tez çıxmaq lazımdır buralardan. Oçuma bilə. Amma hara gedim? Nəyisə. Yuxarıdakiləri gördünüzsünüz. Aa, deyir su quyusunu tapmalısın ki, portaldır su quyu. Blə. Blə. Bu səslər çox riskə çıxır. Oyunda qıtıyə var. Qıtıyə nədir, ə? Qıtıyə var, hazır olun. Qıtıyə nədir? Gözə görəm, ensiklopediyada bəlkə var. Azərbaycanda zərdüşdük, zərdüşd, Novruz bayramı, faktlar, yerlər, personajlar, qar... Əydi, Bastiliyan alınmasının qarğı ilinə də dəxlisi var, bu pişə də yəni. Aha! Ninja! Bu... Səhv basın. Vso, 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 xəşil olduq. Ninja hanə? Davay, gəl bilə, ninja. Davay, hoba, qaçdıq. Başqa? Sağa, sola. Hoppa. Pay atonla. Amma qılınc boyda əlində dəmirim var. Nədən qorxursan? O da getdi o tərəf. Heç vecimiz almayıq onu. Nə? Yol yoxdur. Yaxşı. Məcbur vecimiz almalıyıq onda. Tak. O mənə nəsə risk solat. Dark creatures are here. Nə məxluq gördün, hə? Amıq. Blə. Onlar geri qaydın, vabşi. Gördünüz onu siz? Shrek idi o, Shrek. Aha, nəsə, save oldusa deməli nəsə burada pox var. Aha. Sən öl təpə göz. Div. Nə yaxşı alt paltar taxmışsın ağzından. S. Hopa. Başqa. A. Başqa. W. səhnələrə. A. Bunun qaçmağına bax sən. Ay Allah, D. D düyməsindən. Hopa. Ayağından tutdu, heç nə olmamışım. Davay, davay, davam elə, davam elə, davam elə. Quyunun içinə. Hoba! Çəhri şəhər 19 dekabr 14-12. Səhnəni keçmək üçün E hərfini basın. Təbii ki, səhnəni keçmirik. Bizə maraqlıdır. Bir şey demişsən, oyunu ciddi almırdım əslində. Amma ləzzət elədi nəsə yəni. Bilmirəm niyə, nəsə belə. Oyunda ağzında elə bir saqqız alıb. Elə bir paçka saqqız. Hə, oyunda bir siz nəsə... Qəribə çəkicilik var. Siz oyunda hər şey tanışdı deyə, yəni. Nə oldu, ə? Zamanda səyahət elədin, amıq. Ara geçsin. Nə qarsan? Ə? Şəhərin o bir ikincində çıxdıq, başa çıxmənim. Əlbəttə ki, kitabı əməl elə. Götünə priklüçən yaxdarırdın onsuzda.
I've returned home for another mission. Mission. İçəri şəhər haqqında sənədli film. Bahar, bahar, bahar kosmetikasını sürtüb gəlib. Baca, baharın burcu da burcu da yeriməyindən yoxdur. Bahar nədənsə 40 yaşlı qadın kimi səslənir. Deyir, həyəcanlıydın. Yox, səni gördüm, həyəcanlandım. Can't even imagine what kind of adventures I've had during this archaeological expeditions. Ay, keçərini görürəm burdan. By the way, concerning excavation, have you found anything in ruins? No, nothing. By the way, do you know if the entrance into the catacomb where we were playing? Ah, dəcəllər, şahvata katakombalarda oynamışsınız, dəcəllər. Sorry for reminding you of the tragedy with your mother, but after that, all the ways there were immured. Aha, anasına nəsə baş verib, ona görə oralar bağlanıb. Daha doğrusu sonra bağlanıb. Bu da gəyini söz tapanmır, pis oldu. Though not all of them. Do you remember Multani Karavansaray? It is told there is still an open entrance into the catacomb. Qız qrup yoldaşma oxşur, adçanas. Thanks. Çox yox. When it is all over, I would like to meet you in a calmer atmosphere. Oh, qızı çağırır görüşə, oba dəcəl. Alınmayacaq deyə təəssüf ki. Niyə ərdəsən? Bıy, tezliklərə gedir. Bıy. Ay, maşallah, nə qəşəy. Xoşbəxt gəlinə bənzəmirsən. Hə, məcbur evləndir, məcbur, məcbur. Atasının borcu var, nişanlısı da pul verəcək, heç bir şey. Təəssüfdür. Təəssüf, təəssüf, heç bir şey. Be happy, xoşbəxt ol, bəs. Multani karvansarayını tap. Multani karvansarayını tapmamışdan əvvəl, əvvəl. Videonu bitiririk. Kanala abunə olursunuz dostlar, like edirsiniz videonu, baxırsınız, şərh edirsiniz, oyunun davamını istəyirsinizsə, qəçəkdiniz yazsınız ki, oyunun davamını istəyirəm. Hə, mən də bilim, oyunun davamını çəkeyim, yoxsa özüm oynayayım. Çünki bu oyunu hər halda keçmək istəyirəm axıra qədər. Özünüzə yaxşı baxın, bələr, sağ olun.